Bugün ülkemizin hayatında çok alametler bir gündür, tarihi bir gündür. Bugün Füzuli, Şuşa avtomobil yolunun temeli koyulur. Bu münasibetle bütün Azerbaycan halkını ürəkdən təbrik edirəm. Bu yolun çok büyük əhmiyyəti var. Çünkü bu yol bizi Qarabağın tacı olan Şuşa şəhərinə aparır. Son illər ərzində ölkəmizdə bir çox yollar inşa edilib və deyə bilərəm ki, 2004-cü ildən bugünə qədər 16 min kilometrdən çox avtomobil yolu çəkilibdir və yollar da keyfiyyətlidir və bu göstəriciyə görə Azərbaycan dünyada qabaqçıl yerlərdədir. Ancaq bu yolun xüsusi əhmiyyəti var. Dediyim kimi, bu yol bizi Şuşaya aparır. Eyni zamanda bu layihə işğaldan azad edilmiş torpaqlarda icra edilən birinci layihədir. Şuşa işğaldan azad olunandan sonra artıq düşmən dərk elədi ki, bundan sonra bizə qarşı müqavimət göstərmək heç bir əhmiyyət verməyəcək. Şuşa işğaldan azad olunandan bir gün sonra Qəhrəman Azərbaycan ordusu daha 70-dən çox yaşayış məntəqəsini işğalçılardan azad edib və əslində bu düşmənə vurulan son zərbə idi. Və təsadüfi deyil ki, noyabrın 10-unda düşmən taktiki olaraq kapitulyasiya aktını imzalamışdır. Şuşanın işğaldan azad edilməsi bizim gücümüzü göstərdi. Ordumuzun peşəkarlığını, hərbçilərimizin cəsarətini, qəhrəmanlığını göstərdi. Şuşanın götürülməsi çox böyük peşəkarlıq, cəsarət tələb edən əməliyyat idi. Əminəm ki, bu əməliyyat dünya hərbi tarixində xüsusi yer tutacaqdır. Çünki bu əməliyyatı bizim qəhrəman hərbçilərimiz dağlardan, meşələrdən, cığırlardan keçərək yalnız yüngül silahlarla silahlanmış şəkildə azad ediblər. Şuşanın işğaldan azad edilməsi bizim şanlı qələbəmizdir. Və bugün artıq biz quruculuq işlərinə başlamışıq. Qələbə günündən 8 gün keçəndən sonra və Ermənistanın kapitulyasiyasından 6 gün keçəndən sonra artıq bu yerdə Alxanlı qəsəbəsində Füzuli Şuşa avtomobil yolu çəkilir. Bu yol çox rahat olacaq, geniş olacaq və bu yol imkan verəcək ki, Şuşaya rahat gedib gələ bilək. İkinci Qarabağ müharibəsi bizim şanlı qələbəmizdir. İşğal edilmiş torpaqlar işğalçılardan azad edilib. Hal-hazırda düşmən tərəfindən vurulmuş ziyan hesablanır və dəqiq hesablanacaq. Bütün zərər çəkmiş insanlar dövlət dəstəyi hesabına öz dədə-baba torpaqlarına qayıdacaqlar. Bu işləri biz planlı şəkildə aparacağıq. İlk növbədə ziyanın hesablanması, dəqiq uçotun aparılması, ondan sonra bərpa yenidən qurma işləri. Bildiyiniz kimi işğal edilmiş və işğaldan azad edilmiş torpaqlarda düşmən bütün infrastrukturu dağıdıbdır. Bizim şəhərlərimiz demək olar ki, yerlə yeksan edilib və bu düşmənin vəhşiliyini bir də göstərir. İndi bütün dünya bunu görəcək. Bütün dünya görəcək ki, hansı vəhşi düşmənlə biz üz-üzə qalmışdır. Hal-hazırda münaqişənin siyasi həlli mərhələsidir. Bu mərhələdə də Azərbaycan istədiyinə nail olur və olacaq. Münaqişənin hərbi mərhələsi başa çatıb, Şuşanın azad edilməsi və noyabrın 9-unda daha 70-dən çox yaşayış məntəqəsinin işğaldan azad edilməsi münaqişənin hərbi mərhələsinə son qoyub və mən münaqişənin və 2-ci Qarabağ müharibəsinin əvvəlində demişdim, bugün də bunu böyük qürur hissi ilə bir də deyə bilərəm ki, məsələnin hərbi siyasi yolları var idi və Azərbaycan bunu döyüş meydanında sübut edib. Biz düşməni məcbur etdik ki, kapitulyasiya aktına imza atsın və beləliklə yaxın günlərdə bizim bugünə qədər işğal altında qalan
Ağdam, Laçın və Kəlbəcər rayonları da Azərbaycana qayıdır. Amma baxın görün, mənfur düşmən hansı vəhşiliklər törədir. Evləri yandırırlar, məktəbləri yandırırlar, ağaçları qırırlar, elektrik xətlərini qırırlar. Bütün dünya bunu görür, bütün aparıcı beynəlxalq kanallar bunu göstərir. Nə vicdan var, nə utanmaq var, nə əxlaq var. Ona görə 2-ci Qarabağ müharibəsində qazanılmış qələbə böyük tarixi əhmiyyətə malikdir. Bu təkcə Azərbaycanın öz doğma torpaqlarını işğalçılardan azad edilməsi məsələsi deyil. Bu eyni zamanda bütün dünyaya göstərir, bütün işğalçılara göstərir ki, onların sonu bax belə ola bilər. İşğalçılar, qəsbkarların sonu belə olacaq. Və bugün bu gözəl mərasim, təməl qoyma mərasimi böyük rəmzi məna daşıyır. İşğaldan azad edilmiş şəhər olan Füzuli şəhərindən və ona qədər olan kətlərdən Füzuli şəhərinə qədər və Füzuli şəhərindən Şuşa şəhərinə yeni yol çəkirik. Bu yol heç vaxt olmayıb. Azərbaycan vətəndaşları yəqin ki, bilir ki, Şuşaya Sovet vaxtında yol Ağdam üzərindən gedirdi. Ağdam, Xankəndi, Şuşa yolu. İndi bu yoldan istifadə etmək hələ ki mümkün deyil. Bir daha bu gözəl hadisə münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bu Füzuli rayonuna gedən yolun ətrafıdır. Bir vaxtlar burada həyat qaynayır. Bu kəndlərdə insanlar firavan və sülh içində yaşayıblar. Ancaq ermənilər tərəfindən torpaqlarımızın işğala məruz qalmasından sonra azərbaycanlılar öz dədə-baba torpaqlarından qovulublar. Erməni vandalları tərəfindən evlər bu vəziyyətə salınıb. Onlar daşı daş üstündə qoymayıblar. Azərbaycanlıların tikdiyi evləri vəhşi cəsinə dağıdıblar. Bu ermənilərin əməllərinin nəticəsidir. Dövlətimizin başçısı və birinci xanım işğaldan azad olunan Füzuli şəhərinə gəldilər. Prezident İlham Əliyev Füzuli şəhərində şanlı Azərbaycan bayrağını qaldırdı. Bu görüntülər Azərbaycanın müasir tarixinin ən şanlı səhifələrindəndir. Müzəffər Ali Başkomandan qəhrəman Azərbaycan ordusunun işğaldan azad etdiyi tarixi torpağımızda üç rəhli bayrağımızı qaldırır. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli şəhərində Azərbaycan bayrağı qaldırılıb, biz Füzuliyə qayıtmış ancaq İndi yol boyunca dağıdılmış kətləri və dağılmış vəziyyətdə Füzuli şəhərini görəndə adamın ürəyi ağrıyır. Nə günə salıblar vəhşilər bizim şəhərimizi. Dağıdıblar. Evləri dağıdıblar. Bütün infrastrukturu dağıdıblar. Bir dənə də salamat bina yoxdur. Bütün dünya görməlidir erməni vəhşiliyi nə demək. Və bütün dünyaya biz bunu göstərəcəyik. Təkcə Füzuli yox. Ağdam şəhəri nə gündədir? Başqa şəhərlər. Sanki bir vəhşi qəbilə keçib bu torpaqlardan. Hər şey dağıdıb, talan edib, bizim mədəni, tarixi, dini, irsimizi silmək istəyib, ancaq istədiyinə nail ola bilməyib. Çünki biz gəlməliydik, qayıtmalıydıq, gəlmişik və qayıtmışıq. Düşməni qovmuşuq.
torpaqlarımızdan. Azərbaycan dövlət bayrağını ucaltmışıq. Bundan sonra biz yaşayacağız bu torpaqda. Necə ki, əsrlər boyu biz yaşamışıq. Bizim xalqımız yaşayır. Mənfur düşmən Füzulinin adını da dəyişdirib. Bir eybəcər ad qoyubdur. Füzuli bizim dahi böyük şairimiz Məhəmməd Füzulinin adını daşıyır. Biz bu adı bərpa etmişik. Dağıdılmış Füzuli şəhəri erməni faşizminin canlı şahididir. Bütün dünya bunu görməlidir və səssiz qalmamalıdır. Necə ki, 30 il səssiz qalır. 30 il biganə qalır. Bu biganəlik faktiki olaraq erməni işğalını möhkəmləndirirdi. Bizi sanki bu vəziyyətlə barışmağa sövq edirdilər. Sülh yolu ilə məsələ həll olunsun. İldən ilə 30 il ərzində eyni sözləri biz eşidirdik. Müharibənin hərbi həlli yoxdur. Sülh yolu ilə bu məsələ həll olunmalıdır. Amma biz sübut etdik. Müharibənin həlli var, o cümlədən hərbi həlli var. Və bizim qəhrəman hərbçilərimizin şücaəti, rəşadəti hesabına, şəhidlərimizin qanı, canı bahasına biz bunu sübut etmişik. Bütün dünyaya münaqişənin hərbi həlli var və biz buna nail olmuşuq. Və əgər bu hərbi həll olmasaydı, düşmən kapitulyasiya aktını imzalanmazdı. Müharibənin ilk günlərinə mən deyirdim, Ermənistan rəhbərliyi, Ermənistanın ali başkomandanı, əgər o adama ümumiyyətcə bu adı aid etmək mümkündürsə, bəyan eləməlisiniz, cədvəl verməlisiniz, nə vaxt hansı rayondan çıxırsınız. Ondan sonra biz müharibəni dayandırırıq. Əks təqdirdə sona qədər gedəcəyik və getdik də. Füzuli, Hadrut, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa və Şuşadan sonra bir gün sonra 70-dən çox kənd azad edildi. Bütövlükdə 300-dən çox yaşayış məntəqəsi azad edildi. Düşmənin beli qırıldı. Düşmən diz çöktü və məcbur oldu. Noyabrın 10-da o kapitulyasiya aktına imza attı. Məhz bizim gücümüz hesabına biz düşməni məcbur eləmişik. Biz düşmənə yerini göstərmişik. Biz Azərbaycan xalqının böyüklüyünü göstərmişik. 30 il ərzində müxtəlif uydurmalar ortalığa atılırdı. Həm Ermənistan rəhbəri tərəfindən, həm onların havadarları tərəfindən, erməni pərəz qüvvələr tərəfindən, Azərbaycanofob qüvvələr tərəfindən ki, bəli, Ermənistanın güclü ordusu var, erməni xalqı döyüşkən xalqdır, Azərbaycan xalqı döyüşə bilmir. Məhv eləmişik bu uydurmanı. Göstərmişik ki, kim döyüşkən xalqdır. Göstərmişik ki, kim müzəffər xalqdır. Sadəcə olaraq, 90-cı illərin əvvəllərində Azərbaycanın başında duranlar ordu quruculuğuna fikir verməmişdilər. Ölkəmizi haosa, anarxiya sürükləmişdilər. O vaxt bizim torpaqlarımız işğal altında düşəndə o vaxtki hakimiyyət vətəndaş müharibəsi başlamışdı. Öz əskərlərini əsir götürmüşdür. AXÇ Müsavat cütlüyü Gəncəni bombalamışdır. Ona görə torpaqlar əldən getdi. İndi bax, Ermənistan əhalisi Azərbaycan əhalisinin yaşadığı illəri, o 92-ci illəri yaşayır. Azərbaycan xalqı o mənfur hakimiyyəti bir ildən sonra yox etdi, süpürdü, atdı və Heydər Əliyev hakimiyyətə gələndən sonra bütün müsbət meyillər inkişaf etməyə başlamışdır. Və bugün bizim ordumuz dünya miqyasında güclü ordular sırasındadır. Və biz göstərmişik bütün dünyaya ki, yenilməz xalq Azərbaycan xalqıdır. Müzəffər ordu Azərbaycan ordusudur. Erməni mifologiyasını məhv etdik. Erməni uydurmalarını məhv etdik. Onları yerinə oturtduq. Onlar bizim qabağımıza diş çöküblər. Və bu damğa ilə onlar bundan sonra yaşayacaqlar. Rəzalət damğası ilə yaşayacaqlar. Biz isə qürur hissi ilə yaşayacaq bundan sonra. Müzəffər xalq kimi, güclü dövlət kimi, yenilməz ordu kimi.
güclü iradə sahibi kimi bu 44 gün ərzində müxtəlif mənbələrdən, müxtəlif ünvanlardan, müxtəlif təzyiqlər, təhdidlər, sifarişlər, mesajlar, siqnallar demək olar ki, müntəzəm verilirdi, göndərilirdi. Mən demişdim ki, heç kim bizim qabağımızda dura bilməz, sona qədər gedəcək. Mənfur düşmən şərtlərimizi qəbul etməlidir. Dəqiq tarix göstərməlidir və göstərdi də məcburum. Ona görə bugün Azərbaycan xalqı, bütün dünya Azərbaycanlıları möhtəşəm qələbəmizi böyük qürur hissi ilə qeyd edirik. Bu qələbə bizim xalqımıza yaraşır, igid oğullarımıza yaraşır, dövlətimizə yaraşır. Və bu qələbə gücümüzü göstərdi. Onu göstərdi ki, heç vaxt Azərbaycan bu vəziyyətlə barışmayacaq. 17 il ərzində ölkə prezidenti və ali baş komandan kimi dəfələrlə Ermənistan, Azərbaycan, Dağlı Qarabağ münaqişəsi ilə mən öz sözlərimi demişdim. Demişdim ki, heç vaxt biz imkan verə bilmərik ki, tarixi Azərbaycan torpağında ikinci erməni dövləti yaradılsın. Demişdim ki, heç vaxt Azərbaycanın ərazi bütünlüyü, danışıqlar mövzusu olmayıb və olmayacaq. Demişdim ki, Azərbaycan öz ərazi bütünlüyünü bərpa edəcək. Demişdim ki, sülh yolu ilə mümkün olmasa, hərbi yolla bunu bərpa edəcək. Mənim çıxışlarım hər yerdə var, dərc edilib. Bu sözlərim demişəm və buna əməl etmişəm. Ərazi bütünlüyümüzü bərpa etmişik. İşğalçıları, işğal edilmiş torpaqlarla qovmuşuq. İkinci erməni dövlətinin yaradılmasına imkan verməmişik. Heç bir status haqqında söhbət gedə bilməz. Vahid Azərbaycan dövləti var. Çox millətli, çox konfessiyalı, mütərəqqi Azərbaycan dövləti var. Bütün Azərbaycan vətəndaşları, bütün xalqların, dillərin nümayəndələri normal yaşayırlar. Mehribanlı, sülh şəraitində yaşayırlar. Erməni xalqı da belə yaşayacaq. Bizim erməni xalqı ilə işimiz yoxdur. Mən bu 44 gün ərzində çoxsaylı müsahibələrimdə demişəm, onlar bizim vətəndaşlarımızdır. Və onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaq. O kriminal, qorxaq xunta rejimindən öz yaxasını qurtarmalıdır. Dağlı Qarabağa separatçı rəhbərlər qorxaqdılar. Onların qorxaqlığını orada yaşayan ermənilər görüblər. Ermənistanda yaşayan ermənilər görüblər. Nə qədər adam fərar edəyir. Onların xunta başçısı gizlənmişdi bunkerdə. Burnunu belə bayraq çıxara bilmirdi. Və hanı sənin hünərin, cəsarətin? Biz Ermənistan ordusunu çöktürdük. Və eyni zamanda Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlara da dərs verdik. Paşinyan son 2 il ərzində öz ölkəsini məhv edib və onda sadəcə olaraq fikirləşir ki, necə öz canını qurtarsın erməni xalqının qəzəbini. Biz Kaçaryan, Sarkisyan ordusunu məhv edib. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Və əgər kapitulyasiya aktı Ermənistan tərəfindən imzalanmasaydı, özləri bilirlər nə ilə qutaracaqdır bu müharibə. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Və bundan sonra artıq heç kim bizimlə ultimatum dili ilə danışmayacaq. O cümlədən rəzil vəziyyətdə olan Paşinyan 7 şərt bizə irəli sürdü. Başına vurduq bütün o şərtləri. Nə oldu o şərtlər? Mənim bir şərtim var idi. Rədd ol, çıx get. Və o şərtə əməl edildi. Güc hesabına, birlik hesabına, igidlərimiz hesabına, şəhidlərimiz hesabına. Və burada
işğaldan azad edilmiş Füzuli şəhərində bir daha bütün şəhidlərimizə Allah'tan rəhmət diləyirəm. Onların yaxınlarına səbr diləyirəm. Onların valideynlərinə təşəkkürümü bildirirəm ki, dövlətimiz üçün, xalqımız üçün belə igidlər yetişdi. Onların xatirəsi əbədi bizim qəlbimizdə yaşayır. Bütün yaralı hərbçilərimizə Allah'tan şəfa diləyirəm. Əminəm ki, onlar tezliklə normal həyata qayıdacaqlar. Onlar daima diqqət mərkəzində olacaqlar. Bütün bizim hərbçilərimiz Füzuli və başqa işğaldan azad edilmiş torpaqlarda yaşamış sakinlər bilməlidirlər ki, biz bütün buraları bərpa edəcəyik. Mən demişdim ki, Füzulidə bir dənə də bina tapılmadı ki, ora Azərbaycan bayrağı ucaldılsın. Amma biz bərpa edəcəyik. İndi müvafiq göstərişlər verildi, planlı şəkildə bunu edəcəyik. Beynəlxalq ekspertləri dəvət eləmişik, onlar da gələcəklər, bütün dəymiş ziyanı birlikdə hesablayacaq. Ondan sonra şəhər salmayla bağlı mütəxəssisləri, həm Azərbaycan mütəxəssislərini, həm xarici mütəxəssisləri dəvət edirik. Onlar da gələcəklər. Yeni bir şəhər salma planı qurulacaqdır. Kətlərin bərpası, şəhərlərin bərpası, infrastrukturun bərpası, ekologiyanın bərpası, bütün bu planlar var. Hamısını da icra edəcək. Hamısını. İnşallah. Allahın köməkliyi ilə hamısını icra edəcək. Necə ki, torpaqlarımızı qaytardıq, düşməni məhv etdik, bu üç rəngli bayrağımızı ucaltdıq, bütün qalan məsələləri də həll edək. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Dövlətimizin başçısı sükan arxasında yolda gedərkən yol kənarına toplaşan insanları gördü və avtomobili saxlayaraq onlarla görüşdü. Thank you.
çayı, Azerbaycan-İran sərhədi, dostluq sərhədidir. Yol boyunca dağıttığı bütün kentleri görürken bir de görürsen ki hansı vahşi düşmanla biz yüz yüzeyiz. Ve bunları gördükçe bir daha adam emin olur ki biz tekse öz terazi düzgünümüzü berbat etmemişiz. Biz yırtıcı düşmanı mehvelemişiz. Dünyada birçok muharebeler olur. Bugün de gelir. Bugün de birçok yerlerde, bazı yerlerde işgal devam ediyor. Ama inanmıyorum ki bu kadar gaddar, bu kadar geri insani bir düşmanla kimse yüzde var. Bizim tarihi gelebemiz Ermeni faşizmi üzerinde elde edilmiş gelebe. Bizim zaferimiz hakkın, adaletin berpası. Bugün noyabrın 16'sı benim hayatımda hususi tarih olarak kalacak. Çünkü bir neçe dakikadan sonra biz bizim kadim mimarlık abidesi olan Kudahtar'ın köprüsüne yakınlaşacağız. Ya bu dağlar artık bizimdir. Hemşe bizim olur. Ancak 30 ile yakın düşman bu dağlarda oturup, bu torbalarda oturup, bizim dede baba torbağımızda oturur, bizde bize meydan okuyor. İran, İslam Respublikası, Orucu Devlet, maşınlar da orada gelir.
Hamısını bərpa Bu anlar da tariximizin səhifələrinə qızıl hərflərlə yazılacaq. Prezident İlham Əliyev Xudafərin körpüsündə şanlı Azərbaycan bayrağını qaldırdı. Dövlətimizin başçısının bayrağımızı tarixi Xudafərin körpüsündə qaldırmasını Azərbaycan xalqı qürur və fəxarət hissi ilə izləyir. Xalqımızın mənəviyyatında, tarixində dərin iz buraxan Xudafərin həm də milli qürur məsələsi idi. Bu görüntülər isə Cəbrayıl şəhərinə gedən yolun ətrafıdır. Eyni vəziyyət, erməni işğalçılarının çirkin üzü. Bu, erməni vandallarının əsl mahiyyətini ortaya qoyur, onların kimliyini göstərir. Bu dağılmış evlər erməni vandalizminin canlı şahidləridir. İşğalçılar Azərbaycanlıların məxsus evləri, bax bu cür, bəhsizcəsində dağıdıqlar. Bu, bir daha ermənilərin iç üzünü bütün dünyaya nümayiş etdirir. Cəbrayıl şəhərinə giririk. Burada düşman özü üçün burada hərbi hissələr yaradır. Hərbi hissələrdən başqa bir şey yoxdur şəhərdə.
Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva oktyabrın 4-də işğaldan azad edilmiş Cəbrayıl şəhərinə gəldilər. Budur, xalqımızın uzun illər həsrətində olduğu anları yaşayırıq. Dövlətimizin başçısı Ali Başkomandan Cəbrayıl şəhərində də üç rəhli bayrağımızı qaldırdı. Cəbrayıl şəhəri işğaldan azad edilib, Azərbaycan dövlət bayrağı ucaldılıb. Bütün Azərbaycan xalqını təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Gedək baxaq bəzi binalara. Bura nə oldu? Polislər. Polislər. Ambarımızda. Düşmənin polis idarəsi olur. Azərbaycan polisi. İndi keşik Baxın, baxın, bax Cəbrayıl şəhəri nə günə salıb mənfur düşmən. Bütün dünya bunu görsün, görsün və bilsin, hansı yaramaz düşmənlə biz üz-üzəyik. Bütün binaları dağıdıblar, talan eləyiblər. Onların məqsədi var idi ki, heç vaxt bundan sonra burada azərbaycanlı insanlar yaşamasın. Yaşayacağız. Əbədi yaşayacağız. Hamısını bərpa edəcəyik. Hamısını. Baxın nə günə qoyub. 30 il ərzində bu barədə hansısa bir beynəlxalq qurum bir məsələ qaldırıb mı? Burada monitoring aparılıb mı? İndi bütün dünya görəcək. Nə günə salıblar Cəbrayıl şəhərini? Bax, buradır. Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yoxdur. Bir dənə də bina qoymur. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, İctimai binalar hamısı sökülür. Düşmən tərəfindən. Cavab verəcəklər. Beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Mən demişəm, bir də deməkdirəm ki, beynəlxalq qurumlar gələcək, ekspertlər gələcək. Bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verir. Onlar hesab edirlər ki, bu dağıdılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdırlar.
Ama sərf ediblər. Biz qayıtmış, bax durmuşuq burada. Öz doğma torpağımızda. Cəbrayıl şəhərində. Və bütün buraları bərpa edəcək. Yeni, böyük baş plan tərtib ediləcək. Müvafiq göstərişlər verilib. Hər bir şəhər üçün xüsusi bir baş plan tərtib ediləcək. Burada bütün inzibati binalar, ictimai binalar, məktəblər, tibb ocaqları yaradılacaq. Bütün infrastruktur yaradılacaq. Küçələr salınacaq. Parklar, xiyabanlar salınacaq. Bütün şəhərlərdə qələbə abidələri ucaldılacaq. Və həyat qayıdacaq. Yenə də Azərbaycan vətəndaşları bax, burada yaşayacaqlar, quracaqlar, yaradacaqlar. Amma bugünkü tarix heç vaxt silinməyəcək. Erməni vəhşiliyinin canlı şairləridir bax, bu dağılmış evlər. Bu evlərdə Azərbaycan vətəndaşları yaşayır. Mülki vətəndaşlar yaşayır. Mənfur düşmən gəlib, onları öz torpaqlarından didərgin salıb, onların binalarını dağıdıb, onların əmlakını mənimsəyib, talayıb. Düşmən uğru, əxlaqsız, vicdansız bir düşməndir. Mən bir də demək istəyirəm ki, bizim parlaq qələbəmiz təkcə ölkəmizin ərazi bütövlüyünün bərpası deyil. Bu şərlə xeyr qüvvələrinin mübarizəsidir. Şər qüvvələri məğlub olur. Amma biz qalib gəlmişik. Çünki biz qrup yaradanıq. Ermənilərsə bunlar idi. Dağıdıblar. Bərpa edəcək bunlar. Hamısını bərpa edəcək. Azərbaycan xalqı bir daha öz böyüklüyünü göstərəcək. Bir daha bütün dünyaya sübut edəcək ki, biz böyük halıq. Biz qayıtmışıq, vuruşa-vuruşa qayıtmışıq. Heç kim bizə bu torpaqları bağışlamayıb. Heç bir beynəlxalq təşkilat aqressora, təcəvvüzkara təzyiq göstərməyib. Heç kim onlardan tələb etməyib ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etsin. Sadəcə olaraq, nə hərb, nə sülh, dondurulmuş vəziyyətdə hər şeyi saxlamaq, işğalı əbədiləşdirmək, bizim tarixi torpaqlarımızın tarixi irsini silmək, torpaqlarımızı erməniləşdirmək, şəhərlərimizə, kəndlərimizə eybəcər erməni adları vermək və bu məsələni Azərbaycan xalqının yaddaşından silmək deyilir, onların məqsədi. Amma səhv elədilər. Dəfələrlə demişəm ki, heç vaxt biz bu işğalla barışmayacaq. Hər bir Cəbrayıllı bir arzu ilə yaşayırdı ki, öz dədə-baba torpağına qayıtsın. Haqq, ədalət, zəfər çaldı. Müzəffər Azərbaycan ordusu zəfər çaldı. Düşmənin beli qırıldı. Düşmən torpaqlarımızdan qovuldu. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı. Və əbədi dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.